İyunun 28-ci saat 22:35-dən 23:15-ə dək Ermənistan silahlı qüvvələrinin bölmələri İstisu Basarkeçər rayonunun yuxarı Şorca Vedi rayonunun arazidəyən yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik və İstisu Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Bundan başqa iyunun 28-ci saat 23:55-dən iyunun 29-cu saat 00:50-ədək Rusiya sürməramları müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa rayonu istiqamətində yerləşən mövqeləri də atıcı silahlardan atəşə tutulub. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülüb.